Bel hissədən dizə qədər uzanan tək parça və ətək formasında bir geyimdir. Şotlandiyadakı klanların hər biri fərqli rəng və naxışlı kilt geyinir. Keçmişdə Britaniyanın vəhşi təbiətli ərazilərində ov edən ovçular şalvarlarının tez çirklənməsi səbəbilə ətək geyinməyə başlayıblar və bu geyim nəsildən nəslə ötürülərək Şotlandiyaya məxsus bir simvola çevrilib. Hazırda isə bu geyimi yalnız xüsusi günlərdə geyinməyi üstün tuturlar. Həmçinin Şotlandlılar dünyaca məşhur rəqqaslardır. Bu səbəbdən rəqslərini ənənəvi geyimləri ilə nümayiş etdirməkdən məmnunluq duyurlar. Festival və tədbirlərdə saysız hesabsız rəqs növləri və fiqurları görə bilər, heyrətə gələ bilərsiniz. Elə ki, bu ölkədə 10 mindən artıq rəqs növü mövcuddur. Şotlandiya ilə assosiasiya olunan tək şey onların ənənəvi geyimləri deyil. Onlarla bütövləşmiş, insanın ruhuna toxunan, səsi ilə tükürpərdən heyrətamiz bir ahəngi olan Gayda adlı musiqi aləti də xalqın ən dəyərli mədəni elementlərindən biridir. Bu musiqi alətinin mənşəyinin əslində Asiya olduğunu deyilsə də, zamanla Şotlandiya tərəfindən inkişaf etdirilib və həmin xalqla tam olaraq eyniləşdirilmişdir.